Salam, değerli Hüseyin TV izleyiciləri. Sizinlə mən siyasi blogger Orxan Ağayevdir. Ölkəmizin bu ağır durumunda, deməli, Lelikdə məhkəmə sədri Atabəy Kiçikbəyovun oğlu Emin Kiçikbəyov. Bəli, İminlə Kiçikbəyov Azərbaycanın şəhid verən bir günündə özünə kef məclisi çəkir. Ad günü keçirdir bu insan. Bunlar xaindilər. Bunlar uğraşdılar. Bilirsiniz niyə deyirəm bunlar uğraşdılar? Azərbaycanda insanların evinə şəhidlər gəlir. Bunlar ad günü keçirdirlər. Bunlar çünki fəraridlər, özləri hərbi xidmətlərdə olmayıblar. Bunlar Azərbaycanlı qanı axmır bunlarda. Bunların qanı xarabdır. Bunlar Azərbaycan xalqını məhv edirlər. Sanki şəhidlərimizin ruhuna hörmətsizlik edirlər. Bilirsiniz niyə? Çünki bunları cəzalandıran yoxdur. Bunlar öyrəşiblər ölkəni talanmağa, ölkədə özləri üçün dəbdəbəli şəraitlər qurmağa və Avropaya daşımağa bu sərvətləri. Çünki ölkə başı buna icazə verir. Azərbaycan xalqının isə günləri çörək almağa pulu yoxdur. Həqiqətən də bədbaxt bir millətik. Beləncinə bir şərəflər gəlib kişi olublar və öz dəbdəbəli həyatlarını gözümüzə soxurlar Azərbaycanın bağır vaxtında. Ar olsun beləncinə küçüklərə. Nam. Doktor.